Salam, dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Bugün sizinlə qumuncuqlardan belə rəngarəng qolbaq hörülməsini göstərəcəm. Biraz zaman alır, amma sonda belə şirin bir qolbaq ortaya çıxır. Düzdür, çoxdan da planlaşdırırdım, sadəcə biraz zaman olmadı ki, hazırlayam. Yay üçün siz də istədiyiniz rənglərdə əlavə edib hazırlaya bilərsiniz. Hörmək üçün belə şəffaf ip var, amma çox incədir, ona görə məsləhət bilmirəm. Və belə jilka var, amma dartılandı. Ona görə də bu qolbaqlarda hörülməsi daha yəni rahat olmur. Və istəsəz simdən hörə bilərsiz. Mən belə ipək sapla hörəcəm. Çox kiçik olduğuna görə simdən istifadə eləmədim. Kurçuklar bu formadadır. İstədiyiniz rəngdə və istədiyiniz dekorda bağlayıcıdan istifadə eləmək olar. Onu da qeyd eləmək istəyirəm ki, böyük xrustal muncuqlarda simlə hörmək daha əlverişlidir. İpin ucunu əridirəm ki, muncuğu asanlıqla keçirdə bilim. Onu da deyim ki, balaca çiçəklərin arasında istədiyiniz rəngi istifadə edə bilərsiniz. Mən şəffaf muncuq istifadə elədim, amma istəsəz ara hissələrə qara yaxud qızılı əlavə edə bilərsiniz. Hər ara kəsmədə bu formada şəffaf muncuq keçirdəcəm. İndi isə başlayırıq hörməyə. İlk olaraq tək muncuq keçirdirik və digər ipi tərs tərəfdən keçirdəcəm. Bir də yaxından göstərəcəm. Muncuğu ipi hansı tərəfdən, sağ yaxud sol tərəfdən keçirməyin fərqi yoxdur. Onsuz da hər iki tərəf muncuğun içindən bu formada keçir, yəni çəp formada. Baxın, bu formada. İkisi də eyni istiqamətdən deyil, biri digərinin əksinə keçir və bu formada hörgüyə başlamış oluruq. Daha sonra isə sapın hər tərəfinə 3 ədəd muncuq keçirtdim və onu da qeyd eləmək istəyirəm ki, məndə muncuqlar kiçik olduğuna görə 3 ədəd. Əgər bir az muncuğunuz böyükdürsə, 2 ədəd hər tərəfə keçirdin. Yəni, məndəki güllərin ləçəyi 8-dir, siz isə muncuğunuz bir az böyükdürsə, 6 ədəd olmalıdır. Və daha sonra 2 sapın da eyni tərəfdən keçdiyi bir qızılı muncuq. Qızılı da məndə güllərin orta hissəsidir. Yəni, tutaq ki, orta hissəyə qara keçirdəcəksinizsə, bu ikili muncuq qara olmalıdır. Baxın, hərəsi bir tərəfdədir, 3-3, birini başda hördük, ikisinin eyni vaxtda qızılı muncuq bir dənə ortadan keçirtdim. Yəni, bu tərs istiqamətdə deyil. İki sapı sanki eyni zamanda muncuğun içindən keçirdirik və gəldi əsas işləmə. Belə ki, burada ipi keçirtdikdən sonra geri qaytarıb digər tərəfdəki 3 muncuğun içindən keçirdəcəyik. Yəni, başdakı muncuq qalacaq və qızılı muncuğumuz yerində qalacaq. Sadəcə hər tərəfdəki ipi sağ və sol tərəfdən və hər 3 muncuğun içərisindən keçirdirik. Mən hər 2 ipin ucuna çox incə muncuq iynəm var. Onu keçirtdim ki, muncuqlar kiçikdir və ikinci dəfə ipi içindən keçirtmək çətinliyidir. Ona görə bir də göstərirəm. Baxın, sanki geriyə hörürük. Yalnız 3 muncuğun içindən keçirdirik və digər tərəfi də eyni qayda ilə, hələ ki tam sıxmıram sona qədər, digər tərəfi də eyni formada yandakı 3 muncuğun, yəni dediyim kimi, əgər sizdə muncuqlar böyükdürsə, ümumi muncuq sayı 6 ədəd olacaq, yəni 2-2 yanlarda 1 və indi birini də ümumilikdə hörəcək. Baxın, bu formada sıxdıqdan sonra artıq təxmini görürsünüz ki, gül forması alınır, yalnız bir ədəd muncuq əlavə eləyəcək, bu da bağlayıcı muncuqdur. Necə ki, ilk muncuğu tərs keçirtmişdik, yəni bir dəfə ipə düz keçirdirik, digər ipi onun əksinə. Eyni ilə bağlayıcı muncuqda da bir hansı fərqi yoxdur, sağ yaxud sol ip. Yəni, birindən keçirdin, digərini ona tərs formada. Bir dəfə hördükdən sonra artıq əliniz öyrəşir, çox rahat olacaq. Əsas birinci, ikinci gülləri hörməkdir. Baxın, bu formada çarpaz iplər görünür və sıxdıqda gülümüz tamamlanmış olacaq. Digərlərini də eyni qaydada hörürük. Arada bir dəfə şəffaf muncuq keçirtdim. Onu da qeyd edeyim ki, şəffaf muncuğu ara bölmələrdə hər dəfə yenə çarpaz hörürük. Yəni, bunu istəsəz düz formada da hörmək olar. Çarpaz hördükdə daha sıx olur qolbağı. Amma dediyim kimi, o şəffaf ara kəsmələrin fərqi yoxdur. Yalnız güllərin muncuqları belə çarpaz formada hörüləcək. Bir ədəd sarı
başdakı muncuqdur, hörgünün ən birincisidir. Yenə hər tərəfə 3 ədəd kiçik qum muncuğunu yerləşdirdim və orta muncuğumuz qızıl rəngdə olduğuna görə iğnələri yenə eyni istiqamət, baxın, yaxından da göstərirəm. Məndə 2 ədəd iynə olduğuna görə eyni vaxtda ipi keçirdə bilmirəm. Tək-tək birini keçirdəndən sonra digərini keçirtdim. Yenə bu formada qızılı muncuğu, orta muncuq olduğuna görə iğnələri hörgüdə geri hörürük 3 kənar muncuqların içindən. Bu formada dolaşıq görünsə də, sonda yəni özünüz hördükcə görəcəksiniz ki, heç də çətin deyil. Və qaldı son bağlayıcı muncuğumuz. Yenə eyni qaydada onu çarpaz hörəcəm. Bu qaydada ikinci gülümü də tamamlamış oldum. Rənglərin seçimi tamamilə sizin zövqünüzdən asılıdır. Mən yay üçün belə rəngarəng bir qolbağ istəyirdim. Artıq uzun zamandır dediyim kimi sadəcə biraz vaxt aparır. Dedim bütün işlərimi, sifarişlərimi bitirim. Nəhayət vaxtım oldu və çox sevə-sevə istifadə edirəm. Qolbağım bu formada hazırdır. Son olaraq bir ədəd şəffaf muncuqla qolbağımı bitirirəm. Amma bir ədəd də əlavə muncuq yerləşdirəcəm ki, düyünləyəndə açılmasın. Çünki mən xüsusi düyün gizlədən belə kiçik hissəciyi var. Dəmir formadadır. Çox rahatdır qolbağı bağlamaq üçündür. Yəni almaq istəsəz, muncuq və bijuteriya satılan yerlərdə düyünü gizlətmək üçün dəmir desəz verəcəklər. Və onu da deyim ki, mən tələsdim, iğnələri sapı tez kəstim. Kəsməmiş, xüsusi dəlik var bu metalın üzərində. İçərisindən keçirdib, bir dəfə də içində muncuq düyünləyib, daha sonra qapada bilərsiz. Və içərisində sapı əritdikdə müəyyən həcmi olur muncuq kimi, zaten çıxmır. Amma dediyim kimi, içəridə də bir dəfə kiçik muncuq üzərində düyünləyə bilərsiz ki, daha etibarlı olsun. Və bir ədəd də halqa keçirtdim ki, kurçuku bağlaya bilim. Bu formadadır. Onu da deyim ki, əgər muncuqların sayı az olsa, rənglərin sayı, biraz zəncir formada artıq qoya bilərsiniz ki, qolunuzu incitməsin taxanda. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək. Kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.